Hər vaxtınız xeyirli olsun, Qalaniz Xəbər portalının izləyiciləri. Bugün daha bir qonağımız var və qonağımız sahibkar, marketoloq Müşfiq Hüseynovdur. Müşfiq müəllim, xoş gördük sizi. Mən sağ olun, sizə. Necəsiniz? Əla, xoş gördük sizi. Biz illərdir sizin sahənizə bələdik və sizi tanıyırıq. Amma bugün izləyicilərimiz sizi daha yaxından tanımaq üçün istəyirəm bir özünüz haqqında qısa məlumat verəsiniz. Özüm haqqında. İlk olaraq başlayaq təhsilinizdən. İqtisad Universitetinin məzunuyam. Həm bakalavr, həm magistraturanı oradan bitirmişəm. Həmişə də iş fəaliyyətim, əmək fəaliyyətim, marketing, biznes, satış sahələrində olubdur. Və özümü o sahədə çoxdandır və ruslar demişkən, qaqır babacı görürəm. Özümü çox rahat hiss edirəm orada. Belə, ümumi olaraq bu sahələrdir. Ümumiyyətlə, o hansı illər təsadüf edirdi, hansı ki, təhsil aldığınız zamanlar və ümumiyyətlə, o zamanlar marketing necə idi? Anlayışı var mıydı? Təhsil aldığım vaxtlar 2000-2004-2000-ci ildən 2004-cü ilə qədər və 2004-cü ildən 2006-cı ilə qədər təsadüf edir. O ərəfələrdə əlbəttə ki, marketing anlayışı ümumiyyətlə yox idi, marketingin heç emi də yox idi. Marketing ən yaxşı halda vizitka çap eləyən bir marketoloq vizitka çap eləyən bir adam kimi nəzərdə tutulurdu və indi də bəzi şirkətlərdə o var, eşitmişəm, görmüşəm və s. Amma o vaxtki vəziyyət tam fərqli idi və amma ümid verici idi, inanılmaz ümid verici idi. İnkişaf üçün böyük potensial var idi və tam yeni məktəb idi. Post-sovet dövründə marketingin belə deyək, bazar iqtisadiyyatına ən gec qoşulanlardan biri Azərbaycan olmağına baxmayaraq, o istiqamətdə maraqlı və perspektivli kadrlar yetişdirə bilmişdi Azərbaycan. Marketing sahəsi geniş bir sahədir. Bu sahəli nələr əhatə edir? Ümumiyyətlə, marketing nədir? Çünki Azərbaycanda, mən bilən, universitetlərdə marketing bölməsi və fakültəsi yoxdur. Hər hansı bir dərsliklərdə keçirilə bilər. Əslində qalsa, böyük sahədir, amma dəqiq sahədir. Marketing böyük və dəqiq sahədir. Bu sahənin özəlliyi ondan ibarətdir ki, sən beynin həm sol və həm sağ yarım kürələrini eyni dərəcədə yüksək səviyyədə idarə etməlisən və ondan maksimum dərəcədə istifadə eləməlisən. Azərbaycanda marketing fakültəsi artıq yaradılıbdır və mən bildiyimə görə artıq onlar işləyirlər. Sahənin özəlliyi həm də ondan ibarətdir ki, burada həm rasional, həm də emosional dəyərləri bir nöqtədə formalaşdırmaq lazımdır. Zaten marketoloq digər ixtisaslardan ondan fərqlənir ki, hər iki beynin yarım kürələrini eyni zamanda istifadə edir. Var yaradıcı insanlar, hansı ki, beynin sol yarım kürəsi üzərində əsasən fokuslanır. Rəssamlardır, musiqiçilərdir, ümumiyyətlə yaradıcı insanlardır. Bir də var rasional düşüncə istiqamətində daha çox fokusda olan buqalterlər, mühasiblər deyək, maliyyəçilər deyək və s. Bunlar sırf olaraq beynin sağ yarım kürəsini istifadə edirlər və əsasən görünən elementlərə daha üstünlük verirlər. Ki, biz də marketoloq olaraq bilirik ki, qərar verilən qərarların həmən-həmən tamı, axır segmentə uyğun olaraq tamı, emosional şəkildə verilmiş qərarlardır və impulsiv alışların təsiri altında baş verir. Təkrar edirəm, bu sahədən sahəyə çox böyük fərq eləyir. Əsas özəlliyi emosional və rasional dəyərlərin idarə olunmasıdır. 90-cı illər, 2000-ci illər və artıq 2019-un sonlarını yaşayırıq. Bu illərdə marketing necə idi? Ümumiyyətlə, bir şirkətin bir marketing direktoru, marketing menedjeri olur. Ümumiyyətlə, bu sahə özünü necə bir özə verirdi şirkətlərdə? 90-cı və 2000-ci illər arasında və ümumiyyətlə, belə deyək də, bu Azərbaycanda iqtisadi artımla böyük formada tələbatlar formalaşmışdı. Mən danışıram, əsrə müqaviləsi imzalandan 2015-ci ilə qədər olan dövrə hat edirəm. Həmin ərəfələrdə kim nə istehsal edirdisə, nə gətirirdisə bazara, onu sata bilirdi, rahat sata bilirdi və bu iş belə deyildi. Çox rahatlıq təşkil edir, format formaydı. Çünki tələbat inanılmaz böyük,
İnsanların ödəniş qabiliyyəti inanılmaz böyük. Təklif isə az olduğuna görə məhsulun qiymətləri inanılmaz yuxarı formalarda qalxırdı. Biz necədir ba? O vaxtı belə bir söz var idi da, Aliver sözü var idi. Yəni indi də var. Sadəcə onu məişət dilində Aliver, indi marketinq elə bil ki onun mədəni forması. Qəti şəkildə yox. Marketinq onu ümumiyyətlə Aliver indi də var, əvvəl də olubdu. Əvvəl malı satmamaq mümkün deyildi. Malı satmamaq mümkün deyildi. Mən danışıram 2015-ci ilə qədər olan dövrdə. Neftin qiymətinin aşağı düşməsinə qədər olan dövrə qədər, devalvasiya qədər olan dövrə qədər. Bu dövrlərdə məhsulu satmamaq çətin bir şey idi. Nə gəlirdin, satırdın. Amma o satır necə olurdu? Yəni nə gəlirdi, satırdı, satılırdı, yəni necə idi o? Necə gəlirdi? Yəni? Baxın, marketinq nə zaman ehtiyac yaranır? Rəqabət olan mühitdə. Bir mühit düşünün ki, orada rəqabət yoxdur. Çox az səviyyədə rəqabət var, düşünün. Ən yaxşı halda belə deyək. O rəqabətdə formalaşmış marketoloq sadəcə olaraq produkt marketoloq ola bilərdi. Ən yaxşı halda məhsulun awareness-ini artırmaq üçün yaranmış, quracaq bir marketoloq ola bilərdi ki, bəs belə bir məhsul var, xəbərin olsun. O məhsulun hansı özəllikləri və s. var, o qədər də dərinə gedilmirdi. Çünki rəqib də eyni onu eləyirdi. Çünki bazar inanılmaz böyük idi və tələbat da yüksək idi. Kim nə istəyirdi, kim nə bacarırdı gətirməyə? Onu satırdı. Ona görə də həmin dövrlərdə çoxlu sayda tədarükçü, distributor peyda olundu. Baxın, istehsalçı demədim ona, distributor peyda olundu. Lakin bu 2015-ci ildən sonra artıq makroiqtisadi vəziyyət ona gətirib çıxartdı ki, insanlar artıq min düşünüb bir qərar verirdilər. Onlar həm deyil də yalnız bir dənə elementə baxıb da qərar verirdilər ki, mənə bir dənə element kifayətdir ki, o məhsulu alım. Ya qiymətinə görə, ya xüsusi özəl üstünlüyünə görə o məhsulu alırdılar və s. Bu isə 2015-ci ildən sonra başladı. Və hal-hazırda həmin dövrü yaşayırıq. Hal-hazırda bazar çox balacadır. Baxmayaraq ki, Azərbaycan əhalisi 10 milyondur. Amma düşünürəm ki, bu 8 milyonun yuxarı deyil. Azərbaycanda yaşayan əhali və onun həmən-həmən 55-60% Bakıda yaşayır və bu rəqəmlərin müqayisəsində Azərbaycanda alıcılıq qabiliyyəti aşağı olduğuna görə rəqabət inanılmaz tafdır, güclüdür. Rəqabət güclü olduğuna görə artıq həqiqətən də ciddi və güclü marketoloqlara ehtiyac yaranır və şirkətlər də bundan daim istifadə edirlər ki, bəs doğru yanaşmadır, düzgün deyirlər. Çünki həmişə demişəm, marketinq şirkətin ürəyidir. Şirkətin ürəyidir, şirkətin direksiyonudur. O hara gedəcəyini, necə eləyəcəyini o qərar verir. Bəli, istiqaməti o qərar verir və özü də icra edir. Özü də icra edir. Ona görə olmasa olmazdır. Olmasa olmazdır. İki dövr var. 2015-ə qədər olan dövr və 2015-dəki sonrakı dövr. Birinci dövrdə nə gətirirdin, satırdın. İkinci götürürdə nəyi bacarırdın, satırdın. PR və marketinq. Bunları bəzən qarışdırırlar, bəzən oxşadırlar, bəzən ümumiyyətlə ortalığa bir şey çıxarda bilmirlər. Əslində qalsa orada ən çox qarışdırılan mövzular PR və marketinq deyil. Bəlkə də o da var, bəlkə də o da var. Amma ən çox qarışdırılan mövzular PR və kommunikasiyadır. Çünki hər ikisi marketoloqa hədəfə çatmaq üçün istifadə eləyəcəyi alətlərdir, hər ikisi. Marketinq ilə PR-ı qarışdırmaq çox çətindir, asan deyil, çətindir. Çünki biri digərinin alətidir. Amma əksər hallarda kommunikasiya ilə, marketinq kommunikasiyası ilə PR kommunikasiyasını, PR strategiyasını qarışdırırlar. O da niyə qarışdırırlar? Bunlar normal bir şeydir. Necə olması gərəkəni də deməyim mən. Öz fikirlərimi deyə bilərəm sadəcə olaraq. PR qeyri-maddi aktivlərə yönəlik kampaniyalardır. Misal üçün, sosial layihələrə. Marketinq kommunikasiyası isə rasional yanaşma tələb eləyir. Ölçülə biləndir. Ciddi ölçülə biləndir və məqsədi də ki, daha çox mal satmaqdır. Kommunikasiyanın məqsədi daha çox mal satmaqdır. Təbii ki, bununla sən daha çox insana çıxmalısan, daha çox insan sənin məhsulun barədə bilməlidir. Amma insanlarda olan, ümumiyyətlə kütlədə olan, ictimai fikri formalaşdıran bir struktur varsa da o da PR-dır.
ki bu çox vacibdir, bununla element olaraq istifadə olunması. Marketoloqun işi isə baxır hansı dövrdür. Həmin o 2015-ci ilə qədər olan dövrdə marketoloqun işi həmən-həmən məhsulu bazara çıxartmaq idi və salam. Başqa sözlərlə, sadəcə olaraq malı Azərbaycana gətirmək idi. Ona görə də mənim tanıdığım əksər marketoloqlar logistikadan çıxıblar. Çünki daşınma ilə və s. malı gətirirlər, eləyirlər. Ona görə onlardan daha çox marketoloqlar çıxıblar. Sonra artıq başlayıb o digər istiqamətdə 2015-ci ildən sonraki vaxtlarda isə artıq rəqabət dövrü gücləndiyinə görə ciddi üstünlüklər tələb eləmək lazım oladı. Ciddi kampaniyalar lazım oldu, ciddi büdcələr lazım oldu, ciddi komanda yığmaq lazım oldu. İndi hal-hazırda o proses gedir. O proses gedir və o proses bundan sonra da daha da sərtləşəcək. Daha da sərtləşəcək. Bu, qaçılmaz bir haldır. Və bunun təbii ki, apogeyi də bir mənalı şəkildə deyirəm, o da eksportdur. Ki, Azərbaycanda hələ də istehsal olunacaq məhsullara ehtiyac var. Bu dəqiqə Azərbaycan yerli istehsal üçün yanır. Bu dəqiqə Azərbaycanda yerli istehsalda elədiyini məhsulları satmaq, gətirmə malları satmaqdan rahatdır, ən azı olmalıdır. Ən azı olmalıdır. Ona görə də həmin o istiqamətlərdə birinci müddətdə vacib idi məhsulu tanıyanlar, product managerlər. İkinci istiqamətdə artıq marketoloqlar daha çox ehtiyac yaranıbdır. Vacib olan iki elementlər bundan ibarətdir. PR komandası necə olmalıdır? Marketing komandası necə olmalıdır? Marketing komandasının tərkibinə əslində qalsa daxildir. Həm PR komandası, həm kommunikasiya komandası. Hər kisinin ayrı-ayrı KPI-ləri olur. PR komandasının KPI-ləri potensial müştərilərin vizyonunda, görüşündə, məhsul barədə, xidmət barədə olan, məhsul və xidmət barədə olan experience, təcrübənin, fikrin, münasibətin yüksək olmasına çalışmaqdır. Burada əsasən sosial layihələrdən söhbət gedir. Marketing kommunikasiyası departamentində, belə deyək, bölümündə olan fokus isə daha çoxdur. Burada insan, neçə dənə insan görübdür, neçə dəfə görübdür, hansı hədəf kütləsi görübdür, təkrar olaraq nə qədər görür, hər görüşə görə ödənilən məbləğin həcmi, məbləğ nə qədərdir. Bax, bu elementlər orada daha çox üstünlük təşkil eləyir. Hər ikisi ölçülə biləndir, amma kommunikasiyada, marketing kommunikasiyasında bu daha görünə biləndir, daha rahat ölçülə biləndir. Bunların hər ikisi də marketoloqa məhsulu daha çox satmağa kömək eləməlidir ki, buna görə də qurulur həmin olur. Çünki biz qəbul eləməliyik ki, məhsulun üstünlüklərindən başqa məhsulun ictimaiyyətdə belə deyək, mövqeyi də vacibdir. Düşünün ki, siz mal satırsınız. Maldakı Azərbaycana heç də xoş olmayan bir dövlət tərəfindən gətirilir. Malın keyfiyyəti mükəmməl olsa da, çox yaxşı bir mal olsa da, ciddi kommunikasiya büdcəsi olsa da, amma dövlət düşmən dövlət olduğuna görə, sən o malı sata bilməzsən Azərbaycanda. Baxmayaraq ki, buna birbaşa olaraq embargo falan da yoxdur. Niyə? Biz çünki ictimai fikir çox vacibdir. İctimai fikirlə formalaşdırmaq sistemli və dayanıqlı şəkildə aparılmalıdır. Və bu aparılmış, yalnız bundan sonra artıq siz ikinci mərhələni gedə bilərsiniz. O da təkrar eləyirəm, o baxır bazarın həcminə. Atdığın daş, hürkütdüyün dovşana dəyirmi, dəymirmi? Yəni, ümumiyyətlə, bunu eləməyə dəyərmi, dəyməzmi? Hər şey eləmək olar, hər bir işin öz qiyməti var. O qiyməti ödəmək ya sərf edirmi, etmirmi sualı birinci veriləcək, ondan sonra alt tərəfi onun yığılacaq. Hər ikisi əl-ələ verib işləməlidir, məqsəd də ki, daha çox satışdır və ölçülə bilməyən meyarlar var. Awarenessdir, şirkətin imici və s. Bu tərəfi də ölçülə biləndə əslində qalsa. Amma ümumi olaraq hər iki element birlikdə fəaliyyət göstərməlidir. Baxın, elə markalar var ki, həqiqətən dünya çapında bir tanınmış markadır. Amma bəlkə də Azərbaycana gəlib, amma o dərəcədə uğur qazanmayıb. Yəni, belə markalar olub və olacaq və hər bir markanın da Azərbaycanda uğur qazanacağı bir şərt də deyil. Çünki hər bir bazar öz individuallığı ilə
fərqlənir. Uğur qazanmağın da meyarları var. Nə deməkdir uğur qazanmaq? Hansı ölçüdə satış olmalıdır ki, deyəsiniz ki, bu məhsul filan bazarda uğur qazanıb, yoxsa yox? Bunlar da sırf olaraq marketoloqun ölçə biləcəyi, ümumiyyətlə, bazara analiz edə biləcəyi bir elementlərdir. Elə məhsullar var. Elə məhsullar var ki, dünya ölkələrində daha çox populyardır. Azərbaycanda hələ gəlməyibdir. Bu da ki, Azərbaycanda olan iqtisadi vəziyyətlə, Azərbaycanda olan makroiqtisadi vəziyyətlə daha çox bağlıdır. Bu vəziyyətin fonunda artıq şirkətlər Azərbaycana gəlir, fəaliyyət göstərir və yaxud da ki, meta bazardan çıxır, gedir. Hamısı bazarın özəlliklərindən asılıdır. Yəni burada bir mənalı olaraq demək olmaz ki, bu məhsul hər bir bazarda işləyəcək və s. Elə məhsul var ki, Coca-Cola-nın özü, elə bazarlar var ki, orada Azərbaycanda göstərdiyi performansı göstərə bilməyib. Və heç görünür ki, göstərə bilməyəcək. Spesifika var, hər bir bazarın öz xüsusiyyətləri var. Azərbaycanda bəzi marketoloqlar var ki, əksəriyyətin deməzdim, bəzi marketoloqlar ki, digər həmkarlarını bəyənmirlər. Ya tənqid edirlər və yaxud hər hansı bir sətraltı söz deyirlər. Bu, egodan irəli gəlir, yoxsa həqiqətən tənqid edirlər onları? Nəmin xanım, inandıram sizi. Həmin gün yanaşan marketoloqlar necə varsa, o cür yanaşan mühasiblər də var. O cür yanaşan arxitektorlar da var. O cür yanaşan həkimlər də var. Bu tək marketoloqlara aid olan xüsusiyyət deyil, bu ümumiyyətlə bütün seqmentlərdə bu mövcuddur, var. İkinci məsələ isə marketoloqun özünün mütləq egosu olmalıdır. Onun çox və az məsələsi müzakirə mövzusudur, amma ego mütləq olmalıdır. Və ego hərəkətə gətirən bir elementdir. Əlavə olaraq stimul yaradır bütün marketoloqlarda, bütün işləyənlərdə, ümumiyyətlə professiyalarda bu vacib bir şeydir. Üçüncü tərəfdən də ki, rəy yazanlar, mənfi rəy yazanlar və yaxud da ki, nə isə bəyənməyənlər və s. Bunlar da normaldır. Kritika çox vacibdir. İstənilən halda nə qədər kritika olsa da, olmasa da, sonuc olaraq qərarı alıcı verir. Qərarı alıcı verir və alıcının qərarı ən vacibdir. Alıcının qərarı ən vacibdir. Bunun üzərindən hər bir şey fəaliyyət göstərir. Bizim Azərbaycan bazarında faktiki olaraq o qədər balaca bazar var ki, çox adam öz yerində deyil. Məhz öz yerində olmadıqlarına görə başqasının yerini tutublar və başqa bir yerdə özlərinə potensial görmədiklərinə görə o yerdən bərk yapışıblar. Elələri də var. Onları da qınamıram, qəti qınamıram. Çünki bunu onlara sövq edəcək makroiqtisadi göstəricilər var ki, onlar məcburdurlar bu formada hərəkət eləsinlər. Ümid edirəm və görürəm, bu istiqamətdə irəliləyişlər var, gedir. Yavaş-yavaş artıq bütün fiqurlar öz həndəsi yerlərini tapır, tapacaq, mütləq tapacaq. Bu zaman məsələsidir. Ego müəyyən formada həmin o marketoloqlara daha yaxşı işləməyə, daha çox işləməyə, daha yaxşı nəticə göstərtməyə əlavə stimul verən bir elementdir. Kritika isə bu işləri daha düzgün görməyə çalışdıran bir mexanizmdir. Bunlar mütləq olmalıdır və bunlara bir mənalı şəkildə dözümlü yanaşmaq lazımdır. Fikirdir, deyə bilər. Fikir gələk düzgün olsun, adekvat olsun. İnsan birinci gələk özünə baxsın, sonra artıq fikir versin. Bir də ki, marketoloq elə bir sahədir ki, o sahədə işləyirsənsə, hamı sənin işlədiyin sahədən daha çox bildiyini düşünür. Hamı elə bilir ki, o sahədə mən hamıdan yaxşı bilirəm. Ümumiyyətlə, bu problem bütün o peşələrdə mövcuddur, bütün peşələrdə var. Buna da əgər bu suya girmirsənsə, nəm olmalısan, yaş olmalısan, bilməlisən ki, burada belə bir proseslər olacaq və bunlara da dözümlü yanaşmaq lazımdır. Hər kəs hər şeyi görür, hər kəs hər şeyi bilir. Elə bildiyin özündə qalsan yaxşıdır. Biz bilirik ki, bütün işlərdə ümumiyyətlə tanıtım çox önəmlidir. Marketing sahəsində daha çox önəmlidir tanıtım. Bir tanınmış markanı tanıtmaq daha asandır. Amma markanı yaradıb, belə desək, tanıtmaq o çətindir. O ilk olaraq markanı tanıtmaq üçün nələr lazımdır, nələr vacibdir? Markanı tanıtmaq, mövcud markanı, əgər mənim markam mövcuddursa, bu təbii ki, rahatdır.
Niyə rahatdır? Çünki artıq gedilən yol var. Marka özü var. Onu düşünüb artıq ərsəyə gətiriblər. Bazardadırsa demək artıq alıcı kütləsi var və s. Amma markanı sıfırdan bazara çıxartmaq isə bütün bunların sıfırdan görülməsi deməkdir. Çətinliyi var. Eyni qayda ilə, eyni qayda ilə bazar araşdırmasıdır, rəqib araşdırmasıdır, rəqib analizidir, müştəri istəkləridir, SWOT analizlərdir. Bütün detallara girmirəm, amma ümumi olaraq sənin çıxartdığın məhsul bazarda olan məhsuldan daha üstün olmalıdır. O üstünlüyün kriteriyaları isə çox ola bilər. O qiymət də ola bilər, o müəyyən texniki xüsusiyyətlər də ola bilər, o tanınma səviyyəsi də ola bilər, o yerləşdirmə sayı ola bilər, AKB ola bilər və s. Bütün bunlar hamısı dəyişir. Məhsul var, tanınma səviyyəsi çox aşağıdır, amma markadan satış əmsalı yüksəkdir. İmici çox aşağıdır, amma daha çox satır, çünki qiymət aşağıdır. Və bu bunlar hamısı bir-birlərinə təsir elementlərdir. Bu elementlər üzərində əsasən fokuslanmaq lazımdır. Götürək restoran biznesini. Restoran var ki, tanınma səviyyəsi çox aşağıdır. Oradan sən xüsusi xidmət gözləməzsən, xüsusi servis gözləməzsən, amma oranın dadına görə gəlirlər. İçərinin ambiyansı, içərinin atmosferi o qədər aşağı səviyyədədir ki, heç ona fikir verən də yoxdur. Niyə? Çünki oranın müştərisi ora gəlmir oranın ambiyansına baxmağa. Oranın müştərisi ora gəlmir oranın xidmətindən istifadə eləməyə. Gəlir orada sırf yeməyini yeməyə və getməyə. Elə yerlər var ki, hansı ki, içərinin atmosferi çox inanılmaz gözəldir, amma qiymət baxımından yuxarıdır, çox bahadır. Və baha olmağının da səbəbləri var əlbəttə ki. Və bu baha olma elementindən daha çox istifadə edib də kommunikasiya üzərindən qurub daha çox müştəri cəlb eləməyə çalışırlar. Baxır, hədəf kütlən sənin kimdir? Hədəf kütlənə doğru hərəkət eləməlisən, onları maraqlandıracaq, onları narahat eləyəcək elementləri çıxardıb, həll edib təqdim eləməlisən. Rahat olmalıdır, istifadəsi rahat olmalıdır. Ümumiyyətlə, 21-ci əsrdə ümumiyyətlə istifadə rahat olmalıdır. Əsas trendlərdən yeri də gəlsə bir də budur. Bu elementlər əsasən vacib fikir verilməlidir. Ciddi bazar araşdırması, ciddi komanda ilə, ciddi resurslarla və ciddi vaxt elementini çox vaxt bunu unudurlar. Vaxt elementini çox tez unudurlar. Çünki sahibkar həmən-həmən istəyir ki, tez bir nəticə əldə eləsin. Amma istənilən bir nəticə üçün vaxt da nəzərə alınmalıdır. O vaxtda sən dözməyi bacarmalısan. Və ən güclü yox, ən dözümlü kimdirsə o qalib gəlir. Təkrar edirəm, ən güclü yox, ən dözümlü kimdirsə o qalib gəlir. Və yaxud da sən xüsusi mövcud olmayan, amma ola biləcək məhsulu bazara çıxartmalısan. Ola biləcək məhsulu bazara çıxartmaqsa xüsusi qabiliyyət tələb edir. Misal üçün götürək telefon bazarını, Nokia vaxtı ilə bazarın 25%-dən sahib idi. Amma nə oldu? iPhone gəldi və bazarı ləğv elədi. Onun ardından Samsung bazara girdi və s. digər rəqiblər də bazara girdi. Nokia daha güclü idi, amma Apple şirkəti də girdi bazara. Hərçənd ki, Apple şirkəti bazara girəndə Nokia şirkətinin təsisçiləri, səhmdarları, idarə heyəti yığışıb da bu faktı o qədər ignor elədilər ki, nə edə bilər bizə hansısa bir kompüter buraxan bir şirkət, o vaxtlar Apple kamp buraxırdı və iPhone bazara buraxıb nə edə bilər axı? O formada biraz qeyri-ciddi alıb da rəqibi önəmsəmədilər. Rəqibi önəmsəmədiklərinə görə ondan 3-4 il sonra artıq bazardan demək olar ki, çıxmalı oldular. Nokia bazardan çıxmalı oldu. Və o səhv təkrarlanmasın deyə iPhone elementində, Nokia elementində təkrarlanmasın deyə digər böyük korporasiyalar, Amazon olsun, eBay olsun və s. AliExpress, Alibaba olsun və s. Bütün bu şirkətlər hamısı çalışırlar. Artıq bütün ideyaları açıq olsunlar. Yeni bir ideya varsa da onu tez götürüb tətbiq eləsinlər. Niyə? Çünki hamısı qorxur ki, mən ona yox desəm, atıram ona, Amazon ona yox hədiyəcək. Və yaxud da ki, Yahoo ona hədiyəcək. Və yaxud da ki, Alibaba ona hədiyəcək. Onda mən də düşəcəm, onda Nokia'nın gününə. Ona görə bu formada ideyalara çox isti baxırlar. Və həmən yerindəcə qərarı verib, o ideyanı, o konsepsiyanı, o startapı alırlar.
Bu baxımdan o çox vacibdir onu eləmək. Təkrar edirəm, hər bir şirkətin özünün bir vizyonu var, öz istiqaməti var və o istiqamət üzrə bacardığını ən yaxşısını eləməyə çalışır. Bu bacarıqları da ortaya qoyanlar təbii ki, insan resurslarıdır. Müşük müəllim, restoran, hansı ki restoran ifadəsi işlətdiniz, elə sualım bununla bağlıdır. Hansı ki, digər ölkələrdə, yəni cəmiyyət daha çox publara, bu təbii ki, əcnəbilərdən söhbət gedir, publara daha çox axın edir. Azərbaycanda bu necədir? Məsələn, Azərbaycanda bir ifadələr var da, hansı ki, biraz qiyməti aşağı olsun, insanlar daha çox axın edəcək. Çayxana, məsələn, orada bir çaynik 1 manat, 2 manat olur və yaxud bu steakhouse-lar ola bilər və yaxud kafelər ola bilər, sırf çay içməli yerlər ola bilər. Azərbaycanda hansı restoranlar daha çox məşhurdur, daha çox qazanc əldə edir? Bu, təbii ki, bazarı nəzərdə tutaraq deyirəm. Sual çox qəlizdir və çox genişdir. İstənilən biznes, fərqi yoxdur, restoran olsun, kafe olsun, pub olsun, steakhouse, bəyək dediyiniz, onlar olsun, onların hamısında qazanc əldə eləmək olar. Hamısında da, yəni, böyük qazanc əldə eləmək olar. Məsələ burada qazancıdan yox, məsələ burada düzgün qurulmuş işdən gedir. Bəli, sistemdən gedir. İkinci vacib tərəf isə Azərbaycanda, baxsaq, ümumiyyətlə pub dediniz siz, bizdə pub mədəniyyəti əvvəl yox idi. Heç vaxt olmayıbdı. Bizdə adi bildiyimiz pivəxanalar deyək, pivnoylar deyək, onlar olublar və indi gördüyümüz formatda publar isə əsri müqaviləsi Azərbaycanda BP şirkəti tərəfindən və Azərbaycanla imzalanandan sonra çoxlu sayda işçilərin, xarici işçilərin, ingilislərin belə deyək, Azərbaycanda yaşanmasından sonra baş verdi. Çünki onlar Azərbaycana gələrək öz mədəniyyətlərini də müəyyən formada Azərbaycana gətirdilər. Ki bu yaxşı bir şeydir, yaxşı bir elementdir və bu qaçılmaz bir şeydir. Azərbaycan sahibkarları da bundan çox ağıllı bir formada istifadə elədilər. Öz elementlərini də qatdılar həmin o paba. Və daha üst səviyyə qaldırdılar. Mən bugün əminlik deyə bilərəm ki, Azərbaycanda olan restoranların, pubların keyfiyyəti, xidməti qonşu dövlətlərdə olan, eyni formatda olan horekalardan heç də geri qalmır. Tam tərsinə, tam olaraq irəliyir. Bizdə mətbəx çox zəngindir. Bizim ağzımızın dadı çox çox yaxşıdır, çox yaxşı inkişaf edibdir və biz yaxşı pişirib, yaxşı yiyə bilirik. Və bu formada ona görə də bizdə daha yaxşı inkişaf edib. Bizdə pub sadəcə olaraq pivə içmək üçün gedilən bir məkan deyil. Bizdə pub o cümlədən elə bir məkandır ki, ora gedib siz yiyib içəcəksiniz. Yanında 50-60 növ təam olacaq, vəsarə olacaq. Onda artıq o pub yaxşı pub hesab olunacaq. Sadəcə pivə içmək üçün yer deyil ki, bunu Britaniyalılar Azərbaycanda işləyəndə ancaq bunu belə gözləyirdilər. Onların masaların qabağında ancaq olar çipsi, alix və s. Bunlar ancaq xırda zakuskalar və s. olar. Bizimki daha geniş baxırlar bu işə. Stolda barmaq qoyulası yer olmalı deyil. Hamısı dolu olmalıdır. O, bizim ən vacib özəlliklərimizdən biridir. Ki bu çox vacibdir və gözəl elementdir və rəqəbət üstünlük yaradan bir şeydir. Amma ki yaradır. Azərbaycanda bu yaradır. Bu formatı siz Avropada eləsəniz əgər, əminliklə deyə bilərəm ki, böyük uğur qazanmaq olar. Amma bu bir tərəfdən də israfdır. İsraf əlbəttə ki, olur, onsuz olmaz. Amma baxır hansı seqmentdə. Restoranlarda, baxın, Şalik saraylarında bu israf olur. Niyə? Onun Şalik saraylarının olunma, yaranma, ümumiyyətlə məqsədi başqadır. Restoranlarda isə sən yiyə biləcəyini sifariş edirsən və ona görə pulunu ödədiyinə görə israfçılıq demək olar ki, az olur. Şalik saraylarında isə bir növ sosial statusu göstərməyə çalışdıqlarına görə bəzən olur. Çalışırlar ki, masada barmaq qoymağa yer olmasın, israfçılıq olsun. Təəssüf ki, deyirəm bunu, israfçılıq olsun. Təbii ki, bu arzu olan deyil, amma bu da düzələcək. Bu da zamanla düzələcək. Bu da zamanında mənfi formada yaranmış adət ənənə üzərinə qurulubdur. Amma get-gedə bu azalır. Əvvəl 40 gün, 40 gecə toy eləyərdilər. Sonra 7 günə düşdü, sonra 3 günə düşdü, sonra 1 günə düşdü, indi 6 saata düşübdü. Get-gedə
6 saat olmana bakmayarak cemaat oraya saat 7'de gelir, saat 11'de gelir. Yani bu artık çöp 4 saate, müeyyen vaktan sonra 2-3 saatlik olacak vesaire. Bunu karşısına almak mümkün değil. Bu tekamüldür. Bu başka cür mümkün değil. Evvelki zamanın talepleriyle indiki zamanın ihtiyaçları tam başkadır. Ona göre evvel necə idisə bundan sonra belə olmayacak. Hiç de her şey dönen olduğu için olmalı değil ve olmayacak da. Bu bizden asıl olan ve olmayan sebepler üzerinden baş verir. Səhv eləmirəmsə 3 il bundan önce konsept yarandı. Hansı ki konsept antikafe. Bu Azərbaycanda yox idi. Və düşünürəm ki bu yeni bir ideya idi. Bax bu ideya hardan gəldi, necə oldu düşünüldü? Hansı ki yəni belə kafelər bildiyimiz kimi hər yerdə kafelər var. Yəni deyirəm restoranlar var, steakhouse-lar var, çax. Amma konsept antikafe. Bunun bir dəyərləri də başqadır, ideyası da başqadır, məqsədi də başqadır. Bax bununla bağlı istəyirəm danışaq. Bütün rəqiblərimizə hörmətlə deməliyəm ki, konsept antikafe antikafe olaraq bazara gəlmiş ilk antikafe deyil. Bizdən qabaq da antikafelər olubdu, bizdən sonra da antikafelər olacaq və bu yaxşı bir tendensiyadır. Özəlliyi nədən ibarətdir? Low cost-dur. Low cost-dur, aşağı büdcədə, çox aşağı büdcədə dostlarınla rahat bir mühitdə əylənib, xoş söhbət eləyə biləcəyin bir yerdir. Ki bu formada hal-hazırda digər sub kateqoriyalarla, çay xanalarla, çay evlərindən, qəlyan evlərindən, misal üçün deyirəm sizə, müəyyən formada mübarizə aparır. Onlardan pay qoparır və bu formada da ki, öz bazarını tuturdu. Əsas tələbələrdir gələnlər. Yaş kateqoriyası özə desək 16-31-32 yaş arası insanlardır və müəyyən vərdişlər formalaşır bu istiqamətdə. Bu həm insanların sosiallaşma ehtiyacını ödəyir, həm cibinə görə otura biləcəyin bir məkan rahatlığı sağlayır. Ki bundan sonra da artacaq onun forması. Bizim özəlliyimiz isə ondan ibarətdir ki, biz bunu şəbəkə halında edirik. Biz bunu franşayz edirik. Bizə qoşulan və ya qoşulmaq istəyənlərlə edirik bunu. Və bu Azərbaycanda bunların sayının artırılmasını düşünürük. Nəinki Azərbaycan ümumiyyətlə çalışırıq ki, bu biznes modelini Azərbaycanın keyfiyyətli quraraq digər ölkələrə də bunu sataq. Ki bu bizim ən ülvi arzumuzdur. Əgər konsept antikafelər şəbəkəsindən danışırıqsa. Ki böyük buna ehtiyac var. Çünki 21-ci əsrdir. 21-ci əsrdə informasiya əl çatılandı. Google.com yazılacaq qədər asandır. İstənilən informasiyanı tapmaq olur internetdə. Və həqiqətən çoxlu sayda biznesə maraqlı olan potensiallar var. Və bu insanları sadəcə olaraq düzgün şəkildə yönləndirmək lazımdır. Konsept antikafe çoxdan az qazanmağı özünə məqsəd seçibdir. Biz çalışmırıq ki, bir dənə, iki dənə antikafe şəbəkəsi olsun, hərəsindən də ki, böyük məbləğdə pul götürək. Bizim məqsədimiz odur ki, onların sayı 5.000, 10.000 olsun, hərəsindən az-az götürək. Və bu formada bazarda olaq, daha çox mənfəət qazanaq. Sahibkar olaraq bundan, həm də xarici bazarda da işləyək. Bu sahibkar olaraq bizim ən ülvi istəyimizdir. Burada rahatlıq var, oyunlar var. Müştərilər gəlirlər, istədikləri zaman gəlirlər, otururlar, oyunlar oynayırlar, söhbət edirlər. Limitsiz sayda çay, kofe, şirniyyatlar falan yeyirlər. Və şey necədir? Məsələn, hər hansı bir restorana gedirik, oturub bilirik ki, menyu gələcək və menyunu biz hər hansı bir yemək və ya içki sifariş verəcəyik. Amma konseptdə bu belə deyil. Konseptdə gəliriksə, vaxta görə, zamana görə pul ödənilir bildiyimə görə. Bu həyatda ən vacib olan şey vaxtdır. Qalan bütün elementlər isə onu bəzəyir. Bizim burada satdığımız insanların, müştərilərimizin yaxşı vaxtıdır. Biz onlara yaxşı vaxt keçirtmək üçün məkan veririk. Biz onlara dostlarla yaxşı vaxt keçirtmək üçün şərait yaradırıq. Və biz bunu satırıq.
Çalışırıq bunu daha keyfiyyətli eləyək. Tam ilə siz dediyiniz kimi de burada müştərilər zamana görə ödəniş edirlər. Keçirdikləri vaxta görə ödəniş edirlər. Vaxt artdıqca ödəniləcək məbləğ aşağı düşür və s. Çox sərfəlidir. Bildiyimə görə 10 saatı 20 manatdır. Və bura daxildir limitsiz çay, kofe, şirniyyatlar və s. Oyunlar hamısı daxildir. Bu segment olaraq ehtiyacı tam olaraq ödəyir. Ehtiyacı tam olaraq ödəyir və məmnunum, artıq 3-cü ildir fəaliyyət göstəririk və ümumiyyətlə bu işə çox pozitiv baxırıq, artırmağı düşünürük. Artırmaq üçün addımlar atırıq. Konseptual olaraq yeni biznes modelə keçmişik. Bunu genişləndiririk. Ümidlərimiz böyükdür. Böyükdür və iddialıdır. Bu barədə tam olaraq geniş danışmaq istəmirəm. İnşallah gələn müsahibimizdə bu barədə daha geniş danışaram sizə. Fikrimiz budur. Bunu daha çox artırmaq, daha çox genişləndirmək, Azərbaycan bazarından kənara çıxmaq, daha çox bu modelə fikir artırmaq. Bu segment olaraq coworking space deyilən bir şey də var. Orada yaxındır. Buna bənzəyən şirkətlər də olub, hansı ki işləyiblər əvvəllər, dünya bazarında işləyiblər. Onların üstün tərəfi olur ki, onlar başlayıblar New York'dan. Amandan başlamışam Bakıdan. Biraz start nöqtəmiz o qədər də iqtisadi cəhətdən rahat deyil. Amma iddialarımız və enerjimiz böyükdür. Ki biz inanırıq ki, 5 il ərzində o düşündüyümüz hədəfi sata biləcəyik. Konsept, məsələn, restoranlar bilirik ki, hər hansı bir, belə deyək, nahar vaxtından başlayır və yaxud səhər yeməyi, və yaxud günorta yeməyi, şam yeməyi saat 12-1-ə kimi açıq olur. Konseptdə gün necə olur? Gün, belə deyək, saat neçədən başlayır? 11-10-dan, saat 11-10-dan başlayır, belə 11-10-a qədər işləyir. Format olaraq saata görə ödənilən bir yerdir. Yaxşı vaxt keçirmək üçün bir yerdir. Rahatlıqla gəlib də dostlarınızla maraqlı və asudə vaxtlarınızı xeyirli keçirə biləcəyiniz bir yerdir. Burada hər bir şey ödədiyiniz pula daxildir. Artıq pul tələb olunmur. Self servicedir, yəni özünə xidmətdir. Heç kim sizin əvəzinizə sizə çay və ya da kofe süzməyəcək. Siz özünüz gedib özünüzə çay da süzəcəksiniz, şirniyyatlar və s. götürəcəksiniz, dostlarınız... Yəni, heç kim sizə heç formada üstünüzə durub deməyəcək ki, bəs nəsə sifariş eləyəcəksiniz, nəsə lazımdır və s. Bu formada heç bir münasibət burada olmayacaq. Bizim əməkdaşlarımız da çox profesional və çox diqqətçil əməkdaşlardır. Hamısı da çalışırlar maksimum cəhətdən müştəriyə fikir versinlər, onlara yardımçıl olsunlar. Misal üçün, oyunların seçimində, oyunların qaydalarının izah olunmasında, ümumiyyətlə, digər lazım olan dəstəyi hamısını eləməyə eləyirlər, hamısını göstərirlər. O baxımdan komandamız çox güclüdür və çox təcrübəlidir. Və bu təcrübəyə arxain olaraq daha böyük bazarlara çıxmaq iddiamız var. İddiamız var və buna inanıram ki, yaxın 5 il ərzində çatacaq. Bazarda bir çox markalar var da, belə desək, enerji içkiləri. Enerji içkiləri bildiyimiz kimi artıq öz adını tanıtmış enerji içkiləri var. Onlardan, məsələn, bilirik ki, onlar zərərli, xeyirli olduğu qədər bir çox da zərərli tərəfləri var da. Bunu, məsəl üçün, bilirik zərərlidir, amma içirik. Bunu reklam etmək, bunun reklamı ilə məşğul olmaq, PR ilə məşğul olmaq, ümumiyyətlə, bu nə dərəcədə doğrudur? Birincisi, hər bir insanın, maraqlı sualdır deyimlər mən xanım sizə, hər bir insanın zərərli, qadağan olunmuş məhsul istifadə etmək ehtiyacı var. Və tələbat da var ona qarşı çox. Əlbəttə, ehtiyac varsa təklif də olacaq. Və bu həmişə belə olubdu, ümumiyyətlə, insanın yaradılışından belə olubdu. Nə ki qadağandı, ona daha çox sən üstünlük verirsən, fikir verirsən, qadağan olan şey daha şirin olur. Daha arzu olunan olur. Digər tərəfdən, bizim bazarda buna böyük bir tələbat var və bu tələbatın yaranmağında əsas səbəb A brand olub ki, Azərbaycanda o ciddi şəkildə o istiqamətdə məhsula olan awareness-i artırıb, qiyməti yüksək olubdu. Həmin vaxtdan sonra digər marka bazara çıxdı, qiymətini aşağı elədi. A məhsulun yaratdığı
brand awareness, product awareness daha doğrusu. Onun köməyi ilə məhsulu bazarda çox ciddi həcmdə satdı. Və segment olaraq digər subsegmentlərdən pay qoparmağı bacardı. Ki deyək ki kola segmentindən IST segmentindən pay qopartmağı bacardı və onun hesabına ciddi artımlar əldə elədi. Məhsul zərərlidir, təbii ki, zərərlidir. Zərərli olması nə ilə bağlıdır? Daha doğrusu, zərərli olması onun tərkibindəki olan maddələrlə yox, onun daha çox istifadə olunması ilə bağlıdır. Təbii, yarım balaca açan həcmdə içsən, o qədər zərərli olmayacaq bu. Amma onu çox içsən və mütəmadi olmaq, təbii ki, orqanizm içində olan enerjini tez bir şəkildə aşınmasına səbəb olacaq. Bu, təbii ki, müəyyən formada zərər gətirir. Amma indiki bazarda enerji içkisi segmenti çox daralıbdır. Əvvəlki formada deyil artıq bu. Çünki müəyyən formada enerji içkiləri bazarına sadəcə dadlandırıcı, enerji içki dadlandırıcı içki kimi bazarda satılır və bu müəyyən qədər əvvəlki kimi zərərli olmayan məhsulların satışını təmin edibdir. Müəyyən formada deyək, enerji içkisi dadı verən limonadlar da artıq. Aha. Ki, bunlar normaldır. Bizdə elə enerji içkilər var ki, deyirlər ki, şirin çaydan bir fərqi yoxdur. Bəli. Şirin çaydan bir fərqi yoxdur, limonaddan bir fərqi yoxdur. Mən eşitmişəm onların hamısını. Var. Amma tam olaraq enerjikisi olan məhsullar da var, markalar da var. Bunlar olmalıdır və bunlar daima artacaq. Amma deyim sizə ki, real olaraq enerjiki bazarı artıq əvvəlki kimi çoxdan deyil. Aksiz qiymətlərini qaldırandan sonra ümumiyyətlə çox ciddi şəkildə aşağı düşdü və artıq bu formada enerji içkisi bazarı əvvəlki pozisiyalarını itiribdi. Amma yeni bir pozisiya əlavə olunubdu. Siz dediyiniz bu şirin çay və yaxud da ki, dediyiniz bu limonad, bəli, enerji içkisi tadı verən limonad. Belə pozisiyası. Onlar peyda olunubdur. Bunlar daima artacaq. Bunlar artacaq və bunun insan səhhətinə təbii ki limit vacibdir orada. Ziyanı demək olar ki, yoxdur. Bunlar normal bir şeylərdir. Bazar bunu ehtiyac var. Ehtiyac nə desə, tələbat da, təklif də olmalıdır. Maraqlı söhbətə görə təşəkkür edirəm sizə. Çox sağ olun. Çox sağ olun, Əlmin xanım. Maraqlı oldu. Qalan News-un bütün əməkdaşlarına uğurlar arzulayıram. Maraqlı formatda maraqlı müsahibələr təşkil edirsiniz. Uğurlar arzulayıram sizə bir daha. Çox sağ olun. Sağ olun.